ABŞ yaxın şərqə əlavə hərbi qüvvə göndərəcək. Reuters xəbər verir ki, bu barədə ABŞ Müdafiə Nazirliyinin mətbuat katibi Patrick Ryder bildirib. Onun sözlərinə görə Pentagon rəhbəri Lloyd Austin yaxın şərqə destroyer, qırıcı və bombardmançı təyyarələr də daxil olmaqla əlavə qüvvələrin göndərilməsi barədə göstəriş verib. Bildirilib ki, məqsəd yaxın şərqdəki ABŞ vətəndaşlarını qorumaq və İsrailin müdafiə qabiliyyətini artırmaqdır. Diplomatiya yolu ilə gərginliyi azaltmaq üzrə öhdəliklərimizə uyğun olaraq Müdafiə Naziri əlavə raket əleyhinə müdafiə sistemləri ilə təchiz olunmuş destroyerlərin, qırıcı və tanker təyyarələrinin eskadrilyasının, həmçinin ABŞ hərbi hava qüvvələrinə aid B-52 təyyarəsinin yerləşdirilməsi üçün göstəriş verilib, deyə Patrick Ryder bildirib.